Baş Dövlət Yol Polisi İdarəsi də yağışlı hava ilə, qarlı hava ilə əlaqədar sürücülərə xəbərdarlıq edib. Son dərəcə ehtiyatlı olmaq tövsiyə edilir. Çünki bu cür hava şəraitində qəzalar üçün münbit şərait yaranır. Xəbərdarlıqda bildirilir ki, sürücülər avtomobil idarə edərkən daha diqqətli olsunlar, sürət həddini hava şəraitinə uyğun seçsinlər. Kəskin tormuzlama, sürət olmadan ötmə və digər manevrlər etməkdən çəkinsinlər. Piyadaların da yollarda təhlükəsizlik tədbirlərinə daha ciddi riayət etmələri tövsiyə olunub. Bəs sürücülər tövsiyələrə əməl edirmi? Maşınlar saz olmalıdır. Sərnişin maşını adətən həmişə saz olmalıdır. Yağışlı günlərdə sürət həddini aşmamalıdırlar. Qış aylarında şinlərin təzə eləsinlər, dəyişsinlər təkərlərin. Yağışlı havalarda o yüksək tonnajlı maşınlardan çıxan, təkərindən çıxan boğana tüstülər maşını idarə etməsini çətinləşdirir. Ustalar da yağışlı havada sürücülərin yolda qalmaması üçün öncə təkərlərin saz vəziyyətdə olmasını məsləhət görür. Digər tövsiyələrə gəlincə, yer su olduğu zaman ani tormozlanmalardan qaçınsınlar. Həmçinin avtomobillərin şüşəsinin rezinlərinin qaydasında olmağına diqqət etsinlər. Çünki şüşəsinin rezinləri qaydasında olmasa görmə məsafəsi azalır. Salonda olan peç və klimanı normal şəkildə nizamlasınlar ki, içəridə buxarlanma əmələ gəlməsin ki, görmə məsafəsi zəifləməsin. Usta həmçinin bildirdi ki, təkər şinləri yaxşı olmayan avtomobil sürücüləri mütləq şəkildə təkərləri yenisi ilə əvəz etməlidir. Çünki yağışlı havada əyləc sistemi işə salınan zaman qəza ehtimalı artır. Havalar soyduğundan radiatorda olan suyun antifrizlə əvəz edilməsi də vacib şərtlərdəndir. Elşad Bayramoğlu, Mirəzim Rəlioğlu, Heydər Məmmədov, ATV Xəbər.